Yan. Aşağını qurtardın. Bitirdin aşağını. Əla. Yorulmayasan, dağıt görək. Ha, nətərdir? Dağıtdınız divarı. Hə, dəyərli izləyicilər, gördüyünüz kimi divar dağıldı və bax belə 7, 8, 10, 6, ən balaca yer nə qədər idi? 6, 8. Valla. Hələ dağılmaq davam edir. Divarda demək olar ki, istiyashqa iş aparmışdı. Belə qalın olduğuna görə də divar çatlamışdı. Mayaklarımızı atıb dirəyi vura biləcəksiniz də, hə? Sıxıntı yoxdur ki. Belə artıq rahatdır da. Deməli, bunun şişirmənin səbəbi ortaya çıxdı da, hə? Dəyərli izləyicilərimiz, aşağı divardır, görürsünüz. Divarı içərdən hörmüşdür. Bir dəqiqə keçə bilərsəm, bir dəqiqə bunu göstərim. Çünki izləyicilərimizə maraqlı idi, hamıya maraqlı idi ki, bu manyak bu divara niyə 10 santiyə yaxın şikatur vermişdi? Baxın, dəyərli izləyicilərimiz. Bu, gözü aşağını, bax o hissəni. Orada padvalda hələ. Mənə bax, sən hələ padvalı dağıtmalısan, ha, zircəmdə də eyni şey eləyib. Eyni qalınlıq orada da var, bax. Göstərəm. Deyha, qalınlığa baxın. Deməli, bu divarı dağdan hörüb arxadan. Gəlib çıxıb, bax bura. Görüb ki, betonun altında da ikinci divar isə betonun ucundan hörüb. Bunu itirməyi üçün bunu şikatura güc verib. Güc verib şikatura ki, bilinməsin ki, bu bunu arxadan hörüb. Halbuki bunu qabaqdan hörə bilərdi. Perforatorla gəl. Ha, dəyərli izləyicilərimiz, deməli, buna bax. Bu otağın içərisində bir belə bir kolonda əvvəl başını açdıq, gördük ki, kolon deyil. Bu, niyə bunu burada verib, hələ özümüz də bilmirik. Bu nə ağılla bunu eləyib, mən bilmirəm, amma eləyib də. Buna baxın. Hörgünün üstündən bir dənə də hörgü gedib. Bax, burada kolon var. Kolon rigeri saxlayır. Bunu başa düşdük. Hə, bunun mənası nədir, bunu vermişsən bura? Gəl, bir dənə bunu dağıt görün. Bu axıra kimi dağılsın və ondan sonra mayaklar atılsın. Yaxşı mı? Yaxşı mı? Gəl qardaşım, dağıt bunu da. Mən təpiklə dağıdanda deyirlər ki, ustanın işini hörmət elədi. Əslində bu hörmətsiz işdir. Amma sən dağıt ki, perforator.